Sağsının səhv etmir, hansı bir kəndi idi. Orada iki dənə belə balaca uşaq var. 7-8 yaşlarında iki dənə bir bacı, bir qardaş idi. Allah səhv eləmirəm. Sənə yetmişdir, çıxmışlar yola qədər, əllədilər. Yəni, mən özümün qeyri-ixtiyar o maşını saxladım. Düşdüm, uşaqlarına dedim, nə istəyəm, balam? Qayt ki, əmi, bunu da götürün. Götürün deyəndə götürdüm, baxdım ki, 3 dənə soyutma kartuşka idi. 2 dənə soyutma yumurta. Para çörək, salfetkada bir kürü duzu idi. Bir də ki, tulkada su idi. Götürdüm, uşaqları qırmadım. Yəni bizim ona ehtiyacımız yox idi. Şükürlə dövlətimiz bizi hər şeylə təmin eləmişdi. Götürdüm, oturdum maşına, uşaqları öptüm, oturdum maşına. Yanımdakı soruşdu ki, nədir, dedim ki, bəs biz qalibik, artıq biz qalibik. Vətən müharibəsi iştirakçısı hərbçimiz İbrahimov Elnur Kanal 13-ə keçdiyi döyüş yolu və xalqımızın heyrətləndirən əzimkarlıqları haqqında danışıb. Qəhrəman hərbçimiz artıq döyüşə yollandıqları ilk gündə qalib gəldiklərini əminliklə bəyan edib. İbrahimov Elnur Bahadıroğlu. 26 günü biz buradan, sentyabr 26 günü, elə bil ki, biz bilirik də, yəni ki, hara getməyimizi. Boy belə deyək, evdən sonra dedim, məhz mənim yüklərimi tutun da, belə deyək, paltarımı, ehtiyaclar, yəni hər bir sürün lazım olan ehtiyaclar, dedim, hara gedirsən? Yəni, həmişə getdiyimiz poligonda bir həftəlik, 10 günlük, 5 günlük, belə bir şeylərlə, yəni mən evi aldatdım, sözüm düzüm deyəcəm. Və biz getdik. Biz getdik. Məni birinci heyrətə salan bizim ölkənin xalqı oldu, bizim insanlarımız oldu. Onlar ki, necə ki, hərbi maşınları, yəni yolda, elə deyək, alqışlarla, nə bilim, bayraqla, necə deyim, yəni onu yaşayanlar görüb, onu yəni bütün o, belə deyək, görmüş hamı görüb, amma onu yaşamaq lazımdır. Onu yaşamaq lazımdır. Yəni, biz onu gördük. Misal üçün, belə deyək, Bakıdan biz çıxanda, artıq bizim üçün o yardımlar deyək, yəni cəmaatın dəstəyi artıq bizim üçün gəlirdi. Nə bilim, su verən kim, şirniyyat alıb gətirən kim, siqaret alıb gətirən kim, yəni göz yaşları ilə, nə belə, bizi belə bir şey qalib bir oğru kimi görürlərdi. Biz burada, məsələn, belə deyək, döyüş zonasına, bölgəsinə girib çıxana kimi neçə dənə rayonlar keçdik. Mən yanımda bir dənə maşın başçısı vardı, o böyük bir texnik idi, onu mən idarə edirdim, yəni mənə həval eləmişdilər. Saatlıda deməli bu səhnəni danışmaq mənim üçün biraz yəni həm qürur vericidir, həm də sözün həqiqi mənasında yəni çətindir. Yəni, insanlar yola çıxırdı, maşınları saxladırdı, maşınlar diyanmırdı, su atan kimi, yəni maşınlara belə sıxırıq yaradırlar ki, süni tıxac deyək də belə yaradırlardı. Yenə də o maşınların, misal, arxasına ərzaq atırlardı, nə bilim, su atırlardı. Sahasının səhv etmirdi, hansısa bir dənə kəndi idi. Orada iki dənə belə balaca uşaq vardı, 7-8 yaşlarında iki dənə bir bacı, bir qardaş idi, Allah səhv eləmirəm. Yəni, çünki çıxmışlar yola qədər, əllədilər. Yəni, mən özümün qeyri-ixtiyar o maşını saxladım, düşdüm. Uşaqlarına dedim, nə istəyəm, balam? Qayt ki, əmi, bunu da götürün. Götürün deyəndə götürdüm, baxdım ki, 3 dənə soyutma kartuşka idi, 2 dənə soyutma yumurta, para çörək, salfetkada bir kürü duzu idi. Bir də ki, tulkada su idi. Götürdüm, uşaqları qırmadım. Yəni, bizim ona ehtiyacımız yox idi. Şükürlə dövlətimiz bizi hər şeylə təmin eləmişdi. Götürdüm, oturdum maşına, uşaqları öptüm, oturdum maşına. Yanımdakı soruşdu ki, nədir, dedim ki, bəs biz qalibik, artıq biz qalibik, dedi, necə qalibsiniz da, ola bilməz, biz hələ indi gedirik müharibiyə. Dedim ki, biz qalibik, dedi, nədən, dedim ki, bizim balacamız budursa, yəni bizə bunu ediyirsə bizim ən balacamız, görün, bizim böyüklərimiz bizə nələr edirlər. Yəni, ən təsirli səhnələrdən biri məsələ o idi. Sonra yolda məsələn maşınlarımız xarab olurdu. İndi texnikada, ağır texnikada gedirik, yolda maşın xarab olurdu. İnanırsınız ki, bax, səmiyyətmə, hətta polislər belə
Yani polisler böyle gelip o patrol maşınları, sonra yol polis emektaşların maşınları hamısı fırlanırlardı. O ustaları koyup maşınlara gezirlerdi. Yani yolda bir tane maşını koymurlardı kalmağa. Yani o dereceler mesela saatinde ben şahsen de ettiğim maşın yolda bir balaca nasaz oldu. Onda bir de baktım ki artıkça ustalar maşın üstünde işleyirler. Ne gözlüydük biz orada? Biz orada gözlüydük ki yani bilmeyelim. Yani muharebe görüp etmemiş bir yani böyle görmemiş biz yani böyle diye yani insanlar idik. Yani o 92-93'leri biz görmemiştik. Yani onda da ölçemiz de cenzdi ama ben elə hərbiçi ola ola elə biz yani Azərbaycan ordusu elə bir silah sursatlarını gördüm. Yani özüm hətta belə şokluydum ki yani ama birinci dəfədən fikirləyirəm ki müharibə çox çəkəcək. Yani 44 günə bitəcək müharibəni heç kimin ağlına gəlmirdi. Yani bu bizim inkişafımız deməkdir. Bu bizim ordunun günü-gündən qüvvətlənməsi deməkdir. Yani yenə deyirəm mən hərbiçi ola ola mən bilmirdim ki bizdə belə silah sursatımız var. Mən bilmirdim ki bizim yani belə bir gücümüz var, belə bir, necə deyim sizə, ordumuz var. Yəni, adi gəlir da, belə deyək, yəni, mənim üçün adi gəlir. Yəni, biz sözü təlimlərdə olurduq, məşqlər mütəmadi olar, təlimlər mütəmadi olar, məşqlər, yəni, hamısını eləyirik. Amma tam real bir səhniyə girmək, o tam başqa bir şey. Onu deyə bilərəm ki, Azərbaycan əsgəri, Azərbaycan hərbiçisi, heç də geriyə baxmadı bu döyüşdə, səngərdə. Heç də geriyə baxmadı, həmişə qabağa düşmən üstünə şığıdı. Yəni, heç belə uf belə demədən, yəni uf belə demədən, arxaya belə yəni çönüb baxmadı. Ac da qalmışıq, susuz da qalmışıq. Olub da indi yağış yağıb, sağ üçün sulu yerlərdə olub, quru yerimizdə olub, qara da düşmüşük, toza da düşmüşük, mühasirədə də qalmışıq. Mühasirə demək olmaz buna, yəni belə bir ki, çıxsaydıq bizi vuracaqdılar. Yəni, çıxmadıq, gözlədik, oranı misal üçün qarşıda zərərsizləşdirdilər və biz oradan çıxdıq, yenə də deyirəm, çıxıb geri qayıtmadıq. Daline işi qabağa getdik, yəni hərəkət ancaq qabağa. Yəni, geriyə kim nə deyir desin, Azərbaycan ordusu, Azərbaycan əsgəri, Azərbaycan hərbiçisi, heç kim geriyə qayıt etmələr qrupu var da, təmir təxliyə qrupu var. Gətirmişik, bəli. Bu göz qabağındadır. Bu işin onlar üçün də o dövlətimiz tərəfindən park salınır orada. Yəni düşmənin bu günləri qalxıb ayağa nəfəs almağa yəni gücü yoxdur. Yəni düşmən tam olaraq mən buna əminliklə deyirəm bir hərbiçi kimi düşmən dizini atdı yerə. O da necə atdı? Azərbaycan ordusunun, Azərbaycan əsgərliyin sayəsində. Yuxarıda Ali Baş Komandanımızın sayəsində, cənab nazirlərimizin sayəsində və millətimizin sayəsində, cəmaatımızın sayəsində, köməkliklərin sayəsində. İnanın ki, mən sizə bir söz deyim. Biz orada demək olar ki, əsgər yeməyində, yəni hərbiçi yeməyini yəni çox bir az bir yedik. O, cəmaat tərəfindən, millətimiz tərəfindən, sahibkarlar tərəfindən, yəni gələn o dəstək satılı, nə bilim, nə, bunlar hamısı boş-boş şeylərdir. O bizim istəməyən, bizim ordumuzun bizi qalib olmaq istəməyən insanlar idi. O bəzi-bəzi şeyləri edirlərdi. Belə deyək də, biz dava edirik də. Dava edən adam müharibədə olan adam yuxusuz da qalır, güllərin də altında yatır. Səngərdə də yatır, soyuqda da yatır, istidə də yatır, ac da qalır, su da. Amma belə bir şeylər olmayıb ki, məsələn, belə deyək, kimsə siqaret göndərib, onu harasa satsınlar. Kimsə, nə bilim, su göndərib, onu harasa satsınlar. Xeyr. Bax, misal, mən çəkə bilərəm, bioloji təbabətin rəhbəri Elxan Yağıbov. Məsələn, bax, Masallı rayonunda yerləşən onun orada klinikası var, mərkəzi. Bax, oranı sırf hərbiçilər üçün, sırf yaralılar üçün, yəni oranın öz üçün qoşdalaşdı, öz hesabına. Yəni adam bunu öz hesabına elədi. Yəni bir də bununla qutarmır, öz hesabına elədi. Plus, yəni yaralıları orada göndərdi. Bəli, yaralıları orada göndərdi, qanunu yəni şəkildə. Orada elə sordu, mən tanıdığım uşaqlar var, məsələn, uşaq var, məsələn, tanıdım, yaralanmışdı, ora göndərmişdi. Orada o sağaldı, yenidən
Cəfər ön cəhdiyə qayıtdı, öz döyüşü önünə qayıtdı. O, misal üçün, Elxan müəllimin tapşırıqı ilə verilmişdi. Bütün yaralıların əməliyyatıdır, iğnəsidir, dərmanıdır, həkimlər, hamısı yeməyi, içməyi, hamısı oradan idi, yəni o hesabdan idi, belə deyək, ondan idi. Sonra, misal üçün, o təcili yardım ambulans maşını deyək, yəni onu içinin həkimi ilə, içinin həkimi ilə, iğnəsi ilə, dərmanı ilə, sürücüsü ilə göndərmişdi, misal o, mən görürdüm ki, birbaşa səngərdən girib, yəni yaralı götürüb çıxırdı, həmən bu. Uşaqlar misalsın, o sürücüdən, o həkim, o uşaqlar da buradan salamı çatdırıram, sağ olsunlar. Mən onlarla yoldaşlıq elədim, Cənub bölgəsindən idilər, o iki dənə o canavar kimi oğlanlar, yəni Cənub bölgəsindən idilər. Sonra misalsın, bizə Elxan müəllim, yəni bioloji təbabətdə misalsın, bizə plöq-plöq dərmanlar gəlir. Dərman deyəndə, yəni bu paraşoklar gəlir, baş ağrısı, diş ağrısı, boğaz ağrısı, yəni belə şeylər gəlirdi. Sonra Ağcabədə Royal Xan otel var. Onun yani bütün mən deyirəm ki orada o otelin o onların hamamında yani girməyən orada yani yuyunub çıxmayan mən inanmıram ki bir hərbiçi qala. Yani yazmış. Bəli, tam o yani o kişi orada yazmışdı ki bütün hərbiçilər üçün hamam və otel pulsuzdur. Hətta çimməyə o tərəfə çimib çıxanda artırca süfrəni açmışdı adam. Yani ən azından belə deyək çay süfrəsi vardı, nə bilim yemək süfrəsini açırdı. İndi Allah verəndən də indi gücü çatanda yani eləyirdi. Sonra məsələn bu belə deyək. Döyüş vaxtı padlonlar var, taxta padlonlar var məsələn. Dərnəgüldən bizə Adil qardaşımız vardı. Onun dəstəyi ilə sonra da indi qardaşım burdadır Nurlan qardaşım. Onun dəstəyi ilə maşınlarla bizə məsələn padlon gedirdi. Yəni çox şeylər, yəni bizə dəstəklər olur cəmaətimiz tərəfindən.